Ayaqların altının, yəni pəncənin yanma hissi bir sıra səbəblərdən qaynaqlana bilir ki, bunların içərisində birinci yerdə şəkərli diabetli xəstələr durur ki, bu zaman pasientlər ayaqların altının yanmasından, uyuşmasından, qarışqa gəzməsi, iynə batması kimi hissiyatın olmasından şikayət edir. Eyni zamanda bu pasientlərdə pəncədən baldıra doğru yayılan ağrılar narahat edir və bu ağrılar gecə saatlarında daha da şiddətlənərək pasientləri yuxudan oyanmasına, durub ayaqlarını soyuq su ilə yumasına səbəb olur. Bu şikayətlər varsa, bu artıq diabetik polineuropatiyadır. Ayaq altının, yəni pəncənin, daha doğrusu hər iki pəncənin yanmasının digər bir səbəbi orqanizmdə müxtəlif vitamin və elementlərin çatışmazlığıdır ki, bunlara D vitamini, B12 vitamini, folat rususu, eyni zamanda dəmir mənşəli qan azlıqları zamanı da müşahidə edirik. Xroniki alkoqolizm zamanı da hər iki pəncənin yanması pasientləri narahat edir. Əgər bir pəncədə yanma hissi varsa, onda bu zaman biz bel-oma nahiyəsinin fəqərə arası diz yırtıqları haqqında düşünməliyik. Sizin də bu cür şikayətləriniz varsa, vaxtında həkim nevroloqa müraciət edib müalicə ala bilərsiniz.